Sizin səfir İsfəndiyar Vahabzadənin baxış bucağında biləcəksiniz ki, nəyə görə o müxalif partiyalara qoşulmur. Ona görə keçməmişəm ki, milli ideologiyası olan partiyaya keçmək lazımdır. Bizim bugün nə qədər milli ideologiyamız yoxdur. Səməd Seyidovun mühacirləri vətənə çağırmaqda məqsədi nədir? Onları Azərbaycanda nə gözləyir? Səməd Seyidov xarici ölkədə üzün tutub mühacirlərə deyib ki, qaydın, gəlin, sizə heç bir təhlükə gözləmir, virgül. Deməli, təhlükə gözləyir ki, bu deyir ki, təhlükə gözləmir artıq. Bəs insanları ölkəni tərk etməyə nə vadar edir? Respublikadan baş götürüb gedənlərin çox hissəsi də təhsil pulunu verə bilməyib gedənlərdirlər. Oxuya bilməyənlərdir. İsfəndiyar Vahabzadə bu illər ərzində ancaq səfir vəzifəsində çalışdı. Səfir vəzifəsində yuxarı çıxa bilmədi. Bəs nəyə görə o, siyasi karyerasında yüksələ bilmədi? Nəyə görə? Onu izah edeyim bu saat. Çünki mənim ermənilərlə qohum qardaşlığım yoxdur. Anam erməni deyil, qaynanam erməni deyil. Bu həftə sizin səfirin baxış bucağında biləcəksiniz ki, Azərbaycan tarixini yazanlar kimlərdir? Bizim tariximizi yazıb yahudilər, ermənilər və ruslar. Və bir də qan qarışı olanlar bizim tariximizi yazıblar. Sizin səfir İsfəndiyar Vahabzadənin baxış bucağında biləcəksiniz ki, mən gizlətmirəm, açıq verim, mən qatı millətçiyəm, bəli. Kanala abunə olun və hadisələrə İsfəndiyar Vahabzadənin baxış bucağından baxın. Çox maraqlı olacaq. Bu nəzərdən qaçırmaq lazımdır.